2023-cü il çox əlamətdar bir ildir. Həm Türk dünyası açısından, həm Azərbaycan-Türkiyə qardaşlığı açısından bu il 2023-cü il bir millət iki deyim aforizminin dədə sözünün müəllifi Ulu Öndər Heydər Əliyevin 100 illiyidir. Biz bu fürsətdən istifadə edib İzmirlilərə belə bütün seçmənlərim adından təşəkkür edirəm ki, burada Azərbaycan xalqının ulu öndəri Heydər Əliyevin adına sokaq abidəsi açılıbdır. Burada biz bir sıra Azərbaycan anılarını gördük. Çox sağ olun və eyni zamanda 2023-cü il qardaş canımız Türkiyənin, Türk Cumhuriyyətinin 100 illiyidir. Yəni Türkiyənin Türkiyə 100 ili. Əslində Türkiyə 100 ili Türk dünyasının 100 ilidir. Türkiyə 100 ili Türkiyə-Azərbaycan qardaşlığının 100 ilidir. Türkiyə 100 ili Türkiyə-Qazaxıstan, Türkmənistan, Özbəkistan 100 ilidir. Və bu 100 illiklər fonunda da Türkiyənin həyatında çox önəmli bir ictimai siyasi proses baş verəcəkdir, hadisə olacaqdır. Bütün dünya basınında da buna necə deyirlər, əsrin və ilin ən ağır, ən belə izlənilən bir seçkisi olacaqdır. Mən də bizim başqanımızın çox önəmli bir, Əhliman bəy Türk dünyasının çox önəmli simalarındandır. 24 il rektor işləmiş, elm sahəsində ən yüksək ödülləri almış bir insandır. Biz onunla da qürur duyuruq. Onun dediyinə qoşuluram ki, həqiqətən də bu bizim Türk dünyasının qarşıdakı arzuları, Azərbaycan-Türkiyə qardaşlığının qarşıdakı o yol xəritəsinin həyata keçməsində hər bir Türkiyədən olan oy verən şəxs o sorumlu omuzunda hiss etməlidir. O oy verərkən təkcə Türkiyəni düşünməməlidir, Türk-Azərbaycan qardaşlığını, o bütün Türk dünyası üçün bir gözəl koridor olan Zəngəzur koridorunu düşünməlidir, Türk dünyasını düşünməlidir, İslam aləmini düşünməlidir, məzlumları düşünməlidir. Ona görə əminik ki, müdrik Türk xalqı necə ki, Çanaqqalada böyük zəfər qazandı, Azərbaycandan da orada şəhidlər oldu, necə ki, Çanaqqaladan Qarabağ zəfərinə gəldi, Qarabağda dünyada tarixi bir zəfər kazandıq bərabər dostluğumuz və həmin bu seçki də elə bir zəfərlər sırasına daxil olacaq. Həm Türkiyəmiz üçün xeyirli olacaq, həm Türk-Azərbaycan və Türk dünyası üçün.